Yeni mövzumuz, indi qulaq asaq, Şəbnəm mənlə qulaq asaq. Yeni mövzumuz hüquq və vəzifələr. Biz bunu testdə tapmaq üçün hüquq və vəzifələri ilk öncə hüquq nədir, vəzifə nədir? Əsas onu bilməliyik. İxtisas eləməliyik, ancaq vəzifənizi eləmək üçün borcumuz. Yox, hüquqda mən iş eləmirəm. Hüquq mənim haqqımdır, vəzifə isə mənim görəcəyim işlərdir. Yəni bu, əgər gedib məsəl üçün müəssisədə, yəni məndən əvvəlkilər mənə elə demişlərdi, yəni bu istəsən edə bilərəm, ancaq vəzifə konkret olunmalıdır. Aysa, konkret, amma hüququ, vəzifədən onu yemək. Hüququ onlar bizə eləməlidirlər. Onların bizə etdikləridir. Vəzifə isə bizim görəcəyimiz işlərdir. Bizim görəcəyimiz. Deməli, bax, məsələn, adi bir evdən bir situasiya gətirək də. Tutaq ki, biz bilirik ki, bax, evdə yeməyi kim bişirir? Siz bişirirsiniz də, əgətməlmə. Evin yeməyini siz bişirirsiniz də. Məsələn, o sizin vəzifənizdir. Siz səhər durdunuz, yeməyi bişirməlisiniz. O sizin vəzifənizdir, vəzifə kimi. Yeməyi bişirdiniz də, yeməyi oturub yeyirsiniz də, o nədir? Vəzifədir, yoxsa o sizin haqqınızdır? O mənim haqqımdır ki, artıq mən o yeməyi yeməliyəm. Aizdir bu. Və yaxud da hər hansı bir iş, məsələn, mən həmin işi görməliyəm və yaxud da o mənim haqqımdır, onu mənə etməlidirlər. Aydın oldu. İndi mən bunu əvvəl yazdım, bax, hüquq mənim haqqım olandır. Mənim haqqımdır. Mənim haqqım. Vəzifə isə mənim borcumdur. Borcum görəcəyim işdir. Görəcəyim işdir. İş. İndi keçək. Təhsil verənlərin hüquqları. Təhsil verənlər kimlərdir? Əvvəl onu deyək. Müəllimlər, tərbiyəçilər. İndi əsas tərbiyəçilərdən gedir. Bağça müəllimləri olaraq tərbiyəçilərdən gedir ki, təhsil verənlərin hüquqları nələrdir? Birinci, şərəf və ləyaqətinə hörmətlə yanaşmaq. Hörmətlə yanaşmaq. Bu nə deməkdir? Yəni, hər bir müəllimənin şərəf və ləyaqətinə hörmətlə yanaşmaq lazımdır. Şəxsiyyətinə toxunmaq olmaz. Ona xoşa gəlməyən hər hansı bir ifadələrdən istifadə etmək olmaz. Nalayiq hər hansı bir sözlər işlətmək olmaz. Yəni, müəllimənin şərəf və ləyaqətinə hörmətlə yanaşılmalıyıq. Aziz sağ ol. İkinci, təhlükəsiz iş şəraiti ilə təmin olunması. Yəni, mənim işlədiyim bağça təhlükəsiz olmalıdır. Mənim üçün heç bir təhlükəsiz olmamalı. Normal iş şəraitim olmalıdır. Yəni, təhlükəsiz iş şəraiti ilə təmin olunması. Üçüncü, forma və metodları seçə bilər. İstədiyi forma və metoddan istifadə edə bilər. Bəli, metoddan istifadə edə bilərəm. Bu nə deməkdir? Tutaq ki, mən məşğələ keçirəm. Mənim məşğələm tutaq, canlı və cansızlar haqqında danışmaqdır, məşğələm. Mən hər halda öz məşğələmi özüm daha yaxşı bilərəm ki, hansı əyani vəsaitdən istifadə edim, necə motivasiya qurum, resursumu necə seçim, hər halda mən daha yaxşı bilərəm də. Yəni, kimsə gəlib mənə deməkdənsə ki, məsələn, bunu etmə, bunu et, bunu demə, təbii ki, onunla normal qarşılamalıyıq. Amma mənim haqqımdır da, yəni heç kim gəlib mənim əlimdən bu əyani vəsaiti alıb deyə bilməz ki, bununla məşğələ keçmə. Bunu heç kim edə bilməz. Deməli, mənim haqqımdır ki, istədiyi forma və metoddan sərbəst şəkildə istifadə etmək mənim haqqımdır. Dördüncü haqqım nədir? Müxtəlif tədbirlər keçirilir, müxtəlif layihələr keçirilir bağçada. Həmin layihələrdə, ay sağ ol, fikir bildirmək, bəli, fikir bildirə bilərəm. Və yaxud da tədbirlər keçirilir, həmin tədbirlərdə fikir bildirərəm. Yəni, ismə kimi şans, yəni, haqqım var məsəl üçün də, yəni, keçirilir onun məsəl üçün mənəm. Bəli, ay sağ ol, bəli, ay sağ ol. Gəlirəm, müdürə deyirəm, deyir ki, bəli, fikir. Düzdür. Yəni, fikir bildirə bilərəm, müəyyən layihələr keçirilsin, tədbirlər keçirilsin, orada bir müəllimə kimi mən də öz fikrimi bildirə bilərəm. Bu da mənim haqqımdır. Beşinci haqqım isə mükafatlandırılmaq və tərtib olunmaq. Ən
azından sözlü. Ay, sağ ol. Tərtib olunmaq. Mən yaxşı müəlliməyəmsə, mən mükafatlandırılmalıyam, tərtib olunmalıyam. Məşğələ, adi açıq məşğələlər keçirilir, elə deyilmi? Əgər mən məşğələni mükəmməl şəkildə keçmişəmsə, düzgün şəkildə uşaqlara çatdıra bilmişəmsə, məni mükafatlandırmalıdırlar. Yəni bir sertifikat olsun, adi və şifahi. Ay, sağ ol. Ən azı bəli, sözlü şəkildə mükafatlandırılmaq, tərtib olunmaq, bu da mənim haqqımdır. Tərbiyəçilərin, yəni biz müəllimlərin hüquqları, 5 hüququmuz var. Bir də deyək, bax, birinci nə oldu? Şərəf və ləyaqətlərlə Aha, ikinci, istədiyi forma və metodlardan istifadə edir. layihələrdə fikri bildirmək, bir də mükafatlandırılmaq, tərtib. Burada qaranlıq qalan nəsə oldu? Bax, bu 5 hüququn açılışında qaranlıq qalan nəsə oldu? Şəkil çəkək, Şəbnəm müəllimə zəhmət olmasa bir dənə şəkil çəkək. Aha, sonra keçək. Mənə göndərərsin. Mənə göndərərsin, mən göndərəcəm onu. Bir dəqiqə mən bildim. Tamam. İndi keçək təhsil verənlərin vəzifələrinə. Baxaq görək vəzifələri. Yenə də təkrar edək. Əsas bilmək lazımdır ki, mənim hüquq nədir, vəzifə nədir? Bax, əsas bunu bilməliyik. Çünki testlərdə tapmaq çox asandır, əgər bunu bilsək. Hüquq biz bilirik ki, yenə də deyirəm, mənim haqqımdır, mənim olandır, mənim olmalıdır, onu mənə etməlidirlər. Vəzifə isə mən onu etməliyəm, o mənim işimdir, o mənim borcumdur, görəcəyim işdir. Bu vəzifədir. İndi keçək təhsil verənlərin vəzifələrinə. Deməli, 5 hüququmuz var, 10 vəzifəmiz var. Bəli, 10 vəzifəmiz. Birinci növbədə, kömək edin Şəbnəm müəllimə. Birinci vəzifə nə olar? Yəni Azərbaycançılıq məfkurlə sahibli uşaqları tərbiyə etmək. Əvvəl hal-hazırki məqsədimizi yazaq. Əsas məqsədimiz nədir? Sertifikasiyadan keçmək. Ay, sağ olun. Sertifikasiya, atestasiya, ixtisas artırma, Bu ixtisas artırma var ki, artırma. hal-hazırda. Mən məsəl üçün istəyirəm. Bəli, var. Var. Nəyə gedək? Məktəblərə qədər təhsil edək. Yox, pedagojinin yox, amma ailəyə keçə bilərsən. Başqa formada keçə bilərsən. Yəni Gəncət informatika bitirmişəm, məktəbə qədər təhsil Burada? davam etdirə bilərəm, gedib. Yox. Sonra, deməli, sertifikasiya, bu hazırlaşdırılmış sertifikasiya, diaqnostik qiymətləndirmə, atestasiya, onların hamısı bizim vəzifəmizdir. Biz onu eləməliyik də. Ay, sağ ol, bizdən tələb edirlər, Aytən müəllimə. Qulaq asaq əvvəl. Sonra şəklini göndərəcəm, yazarsınız. Sertifikasiyadan keçmək, atestasiyadan keçmək, ixtisas artırmaq, bunlar mənim vəzifəmdir. İkinci vəzifəm nədir? Dövlət siyasətini həyata keçirmək. Dövlət siyasətini həyata keçirmək. Bu nə deməkdir? Bu, dövrün tələbləri deməkdir. Yəni, həyata keçirmək. Yəni, dövrlə ayaqlaşmaq, dövr necə tələb edirsə, o formada uşaqlara təlim və tərbiyəni vermək. Üçüncü mənim vəzifəm nədir? Uşaqların, əvvəl yazaq, təlim və tərbiyəsi ilə məşğul olmaq. Təlim və tərbiyəsi ilə məşğul olmaq. Bu da mənim vəzifəmdir ki, mən uşaqların təlim və tərbiyəsi ilə məşğul olmalıyam. Əsas vəzifəmiz budur da, biz bunu bilirik ki, uşaqların təlim, tərbiyəsi ilə məşğul olmaq. Sonra, dördüncü vəzifəm nədir? İlker müəllimə. Yox, bu təlim və tərbiyədir. Şərəf və ləyaqətinə hörmətlə yanaşılması. Uşaqların şərəf və ləyaqətinə hörmətlə yanaşılması. Ləyaqətinə hörmətlə yanaşmaq. Sonra, uşaqları 5-ci vəzifəmiz nədir? Uşaqları Azərbaycançılıq ruhunda tərbiyə etmək. Azərbaycançılıq ruhunda tərbiyə etmək. Bu da
vəzifəmdir. Bəli, yəni Azərbaycançılıq ruhunda uşaqları tərbiyə etməliyəm. Sonra 6-cı vəzifəm nədir? Tibbi müayinədən keçir. Ay sağ ol. Dövlət hesabı orada icra PDF-inizdə icra yazılacaq, amma artıq keçmişik biz təhsildə. Ona görə Təhsil Nazirliyinə yazırıq ki, dövlət hesabına ildə bir dəfə ay sağ ol. Biz bilirsiniz də hər dəfə gedirik elə deyil mi? Hər il gedirik ki, uşaqların qarşısına sağlam şəkildə gəlmək üçün hər il gedirik dövlət hesabına ildə bir dəfə tibbi müayinədən keçirik. Tibbi müayinə. Sonra Valideynlərə əməkdaşlıq ay sağ ol. 7-ci vəzifəm valideynlərlə Əməkdaş. bəli, əməkdaşlıq etməliyəm. Əməkdaşlıq etmək. 8-ci vəzifəm nədir? Görüm kimi edir mənə. Başqa nə qaldı orada? İş üstünə Məzuniyyət, bir dəfə məzuniyyətlə çıxmaq. O haqq olacaq. Düzdür, haqqda yoxdur. Amma o bayaq elə bilir, hüquqları kimlədir? yox, o ümumiyyətlə yoxdur. Yəni yazılı şəkildə yoxdur ki, məzuniyyətə. Amma indi belə götürəndə haqq kimidir də, hüququmdur mənim. Sonra valideynlərlə əməkdaşlıq etmək. Başqa nə olar? Hə? Şəbnəm müəllimə, nə qaldı? Yoldaşlarına hörmətlə yanaşmaq. Bax, burada müəssisədə çalışdığı işçilərinə. ay sağ ol. Deməli, düzdür. Deməli, burada nə gedir? Əmək müqaviləsinin şərtlərinə əməl etmək. Onun tərkibində var da o ki, çalışdığı bəli, digər əməkdaşlarına hörmətlə yanaşmaq. Əmək müqaviləsinin şərtlərinə əməl etmək. Sonra müəllim hər yerdə özünü müəllim kimi aparmalıdır. Yəni öz adını, müəllim adını, şərəfini uca tutmaq. Bəli, uca tutmaq. Və 10-cu əsas vəzifə nədir? Bütün bunların hər birini ümumi şəkildə götürəcəyik. Uşaq şəxsiyyətinin formalaşdırılması. Ay sağ ol. Bu da mənim vəzifəmdir. Aydın oldu? Biri təkrar edək, deməli, təhsil verənlərin, yəni müəllimlərin vəzifələri nə oldu? Sertifikasiya, atestasiya, ixtisas artırma. Sonra deyək, iştirak etmək, uşaqların şərəf və ləyaqətlə hörmətlə yanaşmaq, Azərbaycançılığını tərbiyə etmək, dövlət hesabına əməkdaşlıq, əmək müqaviləsi, müəllim adını uşaq şəxsiyyətinin formalaşdırılması. Çəkil şəkil müəllim, mənə göndərər, mən qrupa göndərəm. Çəkil, yenə də çəkil. Çəkdiniz? Hə, olsa göndərəcəm. Yenə, davam edək, indi bunu silirəm. Hər dəfə hüquq vəzifədən danışanda təkrar edək. Hüquq nə oldu? Mənim haqqım, Mənim borcum. Görəcəyim iş. Bəli, mənim görəcəyim iş. İndi valideyn olaraq, biz hər birimiz valideynik, elə deyilmi? Valideyn olaraq mənim vəzifəm nədir? Valideynlərin vəzifəsi. Birinci vəzifəm nə olar mənim? Birinci vəzifəm müəssisənin qayda qanununa əməl etmək. Ay sağ ol. Yəni, deyil. Nizam intizamı. Ay sağ ol. Bəli. Yəni bağça ilə ailələr arasında əməkdaşlıq olmalıdır. Həmin əməkdaşlığın şərtlərinə əməl etmək. Əməkdaşlığın şərtlərinə əməl etmək. Əməl etmək mənim vəzifəmdir. İkinci vəzifəm nədir? Nə olar? Uşağın təhsil almağını təmin etmək.
Yəni uşağın Uşaqların sağlam böyüməsi. təhsil alması. Ay sağ ol. Belə götürəcəyik. Uşaqların erkən yaşlardan hər tərəfli inkişafını təmin etmək. Sonra yenə də burada Azərbaycançılığı götürəcəyik. Bəli. Bayaq necə ki dedik, tərbiyəçi müəllimlər uşaqları Azərbaycançılıq ruhunda böyütməli, tərbiyə etməlidir. Eləcə də valideynlər. Yəni tərbiyə evdən başlayır. Ay sağ ol. Bəli. Olmayan heç bir valideynin uşağı ilə özünə iş görə bilməlik. Bəli. Bu da uşaqları Azərbaycançılıq ruhunda tərbiyə etmək, bu da valideynlərin vəzifəsidir. Deməli, əməkdaşlığın şərtlərinə əməl etmək dedik. Uşaqların erkən yaşların inkişafını təmin etmək, bir də Azərbaycançılıq ruhunda onların tərbiyə olunması. Bu da valideynlərin vəzifəsidir. Çətin şəklini. 3 dənədir. Hə, 3 vəzifəsi var. Bir dəqiqə üzrlə hesab edeyim. Bir dəqiqə burada əməkdaşlığı da... Hə, əməkdaşlıq yox. Bilirsiniz necədir? Əməkdaşlığın şərtlərinə əməl etmək, bu... Hə, da yazmışıq da, eyni oldu. Ayrıca əməkdaşlıq yazmaq ehtiyac yoxdur. Ha da bağça ilə aynı. Hə, əməkdaşlıq olmalıdır ki, şərtinə əməl etsin. Çəkdiniz? Aha, indi keçək valideynlərin hüququna. Valideynlərin hüquqları. Baxın, necə ki valideynlərin vəzifələrində biz dedik ki, əməkdaşlıqda orada olan şərtlər var, ona əməl etmək vəzifədir. Əməkdaşlıq etmək isə hüququdur. Yəni onun haqqıdır ki, bağça ilə əməkdaşlıq etsin. Bağça ilə əməkdaşlıq. Bu onun haqqıdır. Yəni mən yox, sən qarışma, tədbirə qarışma, yəni o işlərə qarışma deyə bilmərəm də valideynə. Məlumat almaq. İkinci, bəli, uşağın, ümumi götürürəm, uşağın inkişafı haqqında məlumat almaq. Burada onun inkişafı deyəndə söhbət nədən gedir? Ay sağ ol. Bax, istər təlimi, təhsili, tərbiyəsi, yeməyi, içməyi, yatdığı yer, hər bir şey haqqında. Yəni bağçada baxa bilər. Ay sağ ol, bilər. Uşağın inkişafı haqqında hər tərəfli məlumat ala bilər. Sonra biz... Ay sağ ol, bəli. Biz məsələn deyə bilərik ki, ay valideyn 5 saylı bağçanı seç. 3'ü seçməlisən deyə bilərəmmi? Yox. Onun özünün haqqıdır ki, təhsil müəssisəsini sərbəst seçmək. Təhsil müəssisəsini sərbəst seçmək. O da valideynin haqqıdır. Bir dənə haqqı qaldı. Nə? Görün, var. Aha. Uşağın onu dedik ki, hər tərəfli məlumat almaq, təhsil müəssisəsini seçmək, bağça ilə əməkdaşlıq etmək. Bir də dördüncü nədir? Bax, müxtəlif tədbirlər keçirilir. Bayaq necə ki dedik ki, tədbirlərdə fikir bildirmək, layihələrdə iştirak etmək, müəllimələrin necə ki haqqı olduğu kimi, valideynin də haqqıdır ki, tədbirlərdə iştirak etmək yox, fikir bildirmək, təkliflər irəli sürmək, bəli. Tədbirlərdə təkliflər irəli sürmək. Burada söhbət nədən gedir? Yəni, məsələn, bax, deyərlərəm ki, tutaq ki, gəlib müəllimədən xahiş edirəm ki, Novruz bayramıdır da. Xahiş edirəm ki, müəllimə, olarmı mənim, tutaq ki, qızım bu şeiri desin. Və yaxud da bu rəqsi, o da bu rəqsi eləsin. Mən tutaq ki, uşağımı rəqsə göndərirəm, hər hansı bir rəqsi qəşəng oynayır, deyirəm, xahiş edirəm müəllimə, yeni ildə bu rəqsi oynadım da uşağa. Bax bu. Bu da mənim haqqımdır, hüququmdur. Tədbirlərdə təkliflər irəli sürmək. Bunu da çəkək. Bir dənə qaldı uşaqlarını. Buna qədər qaranlıq qalan nəsə olmam ki? Yox, mən. İndi oxuduqca da hərəkət edin qarşınıza deyə oxuduqca da biraz da yanınıza düşəcək. Hə, mən fərqlənməm. Çəmək gəlir mi? Çox oxumaq lazımdır. Çox. Əsasda siz, hədsiz çox. Çünki siz təsəvvür edin ki, miqdə səhv-düzə aparır da. Səhv-düzə aparmayan, səhv-düzə aparır, hədsiz çox oxumaq lazımdır. Çəkdiniz? Aha.
İndi qaldı bizim uşaqlarımız. Uşaqlarımızın vəzifələri nələrdir? Hüquq nədir, vəzifə nədir? Yenə təkrar edək. Görəcəyim işdir. Ay, sağ olun. Uşaqların Hüquqları. hüquqları. Uşaqların vəzifələri yoxdur. Şagirdlərin vəzifələri var. Şagird bizə aid olmadığı üçün biz keçməyəcəyik onu. Biz uşaqların hüquqlarını keçəcəyik. Birinci hüququ. Keyfiyyətli qidarə təmin. Ay, sağ ol. Qida. Qida keyfiyyətli olmalıdır. Yəni burada aydın olmayacaq bir şey yoxdur da, elə deyil mi? Yəni qida düzgün olmalıdır, keyfiyyətli olmalıdır. Təhlükəsiz şəraitlə təmin olmaq. Təhsil almaq, bəli, təhlükəsiz bir şəraitdə təhsil almaq. Təhlükəsiz şəraitdə təhsil almaq. Ətrafda özünü apara bilmək. O şagird olaraq vəzifəsidir onun. Bir də uşaqlarda yenə də şəxsiyyət, şərəf və ləyaqətlə hörmətlə davranış. Bəli, bax. Tələb etmək. Şərəf və var Aytən müəllim. Şərəf və ləyaqətinə hörmətlə yanaşılması. Tələb etməkdə. Bəli, hörmətlə yanaşılması. Sonra onları mənfi informasiyalardan, onlara pis təsir edəcək hər hansı bir nə olursa olsun, istər məlumat, informasiya, təbliğat, bunlardan uzaq tutmaq. Onlara mənfi təsir edəcək informasiyalardan bəli, uzaq tutmaq. Yəni tibbi müayinə formaları. Bəli, uzaq tutmaq. Görmə, eşitmək deyil mənə ən çox. Hər tərəfli. Bax, necə ki, tərbiyəçi müəllimlər ildə bir dəfə tibbi müayinə keçməlidir, amma uşaq hər tərəfli. Yəni, bağçanın tərkibində tibb olmalıdır da, yəni tibb bacısı. Aha, yazaq. İnklüziv təhsilin təşkil olunması. İnklüziv təhsil deyəndə, uşaqların ümumi şəkildə, bəli, hər tərəfli birlikdə təhsil almasıdır. İnklüziv təhsilin təşkili, bir də bayaq Aytən müəllimənin vurğuladığı kimi nə idi? Asudə vaxtları, bəli, uşaqların boş vaxtları səmərəli keçməlidir. Asudə vaxtların səmərəli keçirilməsi. Bu da uşaqlarımızın haqqıdır, hüququdur. Bax, hüquq vəzifələr bu qədər. Bunu da çəkək. Qaranlıq qalan nəsə olmadı ki, hüquq vəzifələrdən.